Let's welcome the finalists, Georgia. Azerbaijan. Romania. Israel. Hungary. Italy. And Bulgaria. Good luck. Əziz dostlar, xanımlar və cənablar, qrup hərəkətləri, komandaların çıxışlarını izləməyə hazırsınızmı? Əziz dostlar, xanımlar və cənablar, qrup hərəkətləri komandaların performansına başlamazdan öncə Əziz dostlar, indi isə biz qrup hərəkətləri komandaların çıxışları ilə başlayırıq, qarşılayın Georgia!
Dear friend, that was Team Georgia. Əziz dostlar, xanımlar və cənablar, bir neçə saniyədən sonra Azərbaycanın yığıma komandasının 5 halqa ilə bu halqa üzərində performansını izləyəcək. Gəlin onları ürəkdən alqışlayaq və onlara dəstək olaq dostlar. Gürcistan komandasının halını gözləyir və bir neçə saniyədən sonra bizim komandamız öz çıxışını bizə nümayiş etdirəcək. Elə isə dostlar, hazırsınızmı komandamıza dəstək olmağa? Eşitmirəm, daha da bir cür alqışlar səsi gəlsin. Əziz dostlar, gəlin aktiv olaq əllərinizi görmək istəyirəm. Georgia and the score is 23.2. Aziz dostlar, indi isə bu xalça üzərinə dəvət olunur. Azərbaycan!
Əziz dostlar, gür alqışlar səsi gəlsin. Ümmətova Zeynəb, Ağalarzadə Güllü, Sarokina Darya, Yelizaveta Luzan, Ləman Əli Muradova və Kamila Əliyeva Azərbaycan. Dostlar, Azərbaycan komandasının xalını görürük və xal isə 36,950-dir. Thank you.
Ladies and gentlemen, we continue with the next team, Romania. Ladies and gentlemen, that was Team Romania and their routine, their final routine with five hoops. Thank you.
So, ladies and gentlemen, on the screen we see the highlights of the routine. And now we are waiting for score. And the final score of Romania is 27.450. We are ready to welcome the next team, Israel. One, I know one. One is God, and one alone on earth and heaven. Israel and their five hoop final, brilliant performance. Thank you.
Gentlemen, we see the score of Israel. 38.950. Please welcome next finalist, Hungary. So, ladies and gentlemen, we saw Hungary and their final performance. And now we see the highlights on the screen and, of course, waiting for their final results. Dostlar, gördüyünüz gibi maskotumuz Cilli fanatlarla birliktedir ve onlarla bir şekil çekir dostlar.
So we see the final results of Team Hungary. 32.050. Ladies and gentlemen, please welcome Italy. We about to write the code. Yeah, we writing the code. We on a new elevation. We came here to shatter the mold. We gon' shatter the mold. We about to set the tone. Yeah. We about to write the code. Yeah, we writing the code. Yeah. We on a new elevation. We came here to shatter the mold. Yeah. I know you hear it. I know you see yeah. it. We got a fearless. We got a genius. Yeah. We got defiance. We got a beacons. Yeah. We got a true believer. Yeah. Greatness. Yeah, it feels like greatness. Ladies and gentlemen, we saw dazzle performance demonstrated by Team Italy. Əziz dostlar, xanımlar və cənablar, İtaliya qrup hərəkətləri komandasının 5 halqa ilə final çıxışını izlədik. Gəlin, ümumilikdə bütün finalçıları ürəkdən alqışlayaq. Thank you.
Ladies and gentlemen, we see the score of the Italian group team. 37.850. And we are ready to welcome the last five hoop finalists. Bulgaria! Dear friend, that was the last team in Five Hoops Finals. Team Bulgaria. Əziz dostlar, Bulgaristanı təmsil edən qrup hərəkətləri komandalarının performansını izlədi və onlar qeyd etmək istəyirik ki, 5 halqa ilə final çıxışlarında son performanslarını bizə nümayiş etdirdilər. Dear friends, ladies and gentlemen, we see the apparatus difficulty inquiry and body difficulty inquiry submitted for Italian group team.
əziz dostlar. İndi isə ilk dəfə bu xalça üzərinə dəvət olunacaq Lesotho komandası. Kür alqışlarınıza qarşılayın. Elizabeth Carabello Lehuana and Gloria Kudluana Keola. Əziz dostlar, gəlin insə gür alqışlarınızla kiçik yaşlı Lesotho'nun gimnastlarını ürəkdən alqışlayaq. We see the score of Team Bulgaria and the score is 37.750. Dear friends, ladies and gentlemen, we see body difficulty score changed and the new score is 9.5, but the apparatus difficulty score unchanged for the Italian group team. And we see the new score of the Italian team and the score is 38.050.